Salam əziz izləyicilər, bugün daha uğurlu bir nəticəmi sizinlə paylaşacağım. Məhəmməd Əli müəllim bizə müraciət etdiyi zaman mirvarı suyundan əziyyət çəkirdi. Onun üçün fokoemulsifikasiya və göz daxilindən linza implantasiyası həyata keçirdik. Hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Mən Məhəmməd Əli müəllim mirvarı suyundan əziyyət çəkirdim 2 il idi. Mən Gülşən həkimə müraciət elədim. O mənim gözümü əməliyyat elədikdən sonra indi sizləri ona tövsiyə edirəm.